İndi kim var? Qoğal. Bu Qoğaldır da, Şirin Qoğal. Mənim tələbəmdir. Kökürə saz evinin yetirməsidir, mənim tələbəmdir. Siz də lider iştirakçımızdır. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, Dostluq kinotetinin yanına gələ bilərsiniz. Özümüzü öyrədirik, özümüz defil məkanına çıxardırıq. Hətta Kökürə saz evində sazların satışı da var, təmir də var. 050-733-3343 nömrəmlə. 055-210-4005 özümlə əlaqə saxlayın. Biz də sizi öyrədəcəyik və belə istedadınız olduğu halda biz sizi neynəcəyik? Yarışmamıza və efirə dəvət edəcəyik. Buyur qızım. Nam müəllim, sizləri və dəyərli müsiflərimizi salamlayıram. Xoşovqat ansamblında salamlayıram. Ekran qarşısında vaxtlarını bizə ayıran tamaşaçılara təşəkkürlərimi bildirirəm. Bugün sizlərə faydalan mahnı Baş Dubitidir. Sözləri Böyük Səməd Vurğunundur. Təşəkkür edirəm. Üstündən karvan yeriməz, sıx dudumanların dağlar. Yayda yazda heç ərməz, güzeylərdə qarın dağlar. O qız yaldan tək aşanda, saç kəmərə dolaşanda, ahtan düşüb yol şaşanda olaydım zəvvarın dağlar. Bir qonağam bu dünyada, bir gün ömrüm gedər bada, vurğunu da salar yada, düz ilgarlı bizim dağlar. Böyük Səməd Vurğuna rəhmət, sizlərə can sağ ol. Bir nənəm babanın adını çəkmədi, neysən? Nədir nənəm babanın adı, düz o? Nənəmin adı Tərcül, babamın adı Vəli. Bunlar da, onları da buradan salamlayıram. Təşəkkür, təşəkkürümü bildirirəm. Gözəl, gözəl, qəşək, çox gözəl. Vaqif Kərəzərdən tələbəsən da sən bilirəm, davamçısan. Dinləyək. Başlayın. Maşallah, çox gözəl Baş Dubeyti bizim klassik havalarımızdandır, gözəl deyif elədin. Dəryanı da salamlayıram, Dəryə Tovuzlunu və Sadiq Göyçəli. Bunlar mənim tələbələrimlə aktivdir. Sadiq də işdə, Sadiq, kim? Və bürək ustadır. Mənim boyu məndən uzadır. Nə? Estağfurullah nədir? Boyum uzadır, göz qabağındadır. Estağfurullah deməyin, amma biraz sənəti də yaxşı çalarsan daha da yaxşı öyrən, yaxşı? Uğurlar sənə. Ayçın getirmək istəyən qızım, sözün var? Buyur.